Salam əziz xanımlar, mən modelyer rəssam Günay İbrahimova sizlərə Despina mağazasından seçdiyim geyimlərdən hazırladığım kombinləri təqdim edirəm. Hal-hazırki ağ kətan püskül detallı dəsti siz yay axşamlarında rahatlıqla istifadə edə bilərsiniz. Bohem tərzini əks etdirən püskürlər dəsti daha maraqlı göstərir. Ayaqqabı seçimimiz bej rəngli stiletto ilə olsa da, siz qırmızı, narıncı kimi aktiv rənglərdən istifadə edərək obrazınızın dinamikasını artıra bilərsiniz. Hal-hazırda təqdim etdiyimiz kombin bayaqki kətan dəstin şalvarı və mağazamızdan olan digər bir dəstə aid koftadan ibarətdir. Ayaqqabı seçimini kofta ilə uyğun tonlarda seçdik. Bu soft, romantik obrazla siz yay axşamları, şam yeməkləri, ad günləri kimi tədbirlərdə iştirak edə bilərsiniz. Bu kombini daha aktiv etmək üçün siz müxtəlif aksesuarlardan, maraqlı çanta modellərindən istifadə edə bilərsiniz.